Salam dostlar, bugün Rossmann alışveriş videosu çəkirəm. Öncəliklə onu deyim ki, mən yəni qətiyyən makyaj kanalı deyiləm və makyajdan da kifayət qədər başım çıxmır. Hətta normaldan daha az başım çıxır. Ancaq öz... Bugün okulda şey oldu. Benim hoşlandığım bir tane kız var. Buna dedim ki ben senden hoşlanıyorum dedim. Kısaca belə bir video fikri çəkməyə gəldi ağlıma. Yəni heç kim məni istəməsin. Onsuz məşğul kaldım. Heç kim məni istəməsin, amma yəni əsasən mən öz fikirlərimi əsasən deyəcəm və aldıqlarımı göstərəcəm. Çünki belə şeyləri mən çox sevirəm ki, məsələn, açıram uşaqları, nəsə alıram, göstərirəm, o qədər danışıram, bu qədər danışıram. Amma uşaqlar hər dəfə məni dinləməyə məcbur olmadıqları üçün dedim ki, belə bir video çəkim. Başlayaq uşaqlar. Rossmannla həm Oliver'ın aldıqlarımı göstərəcəm paketdə və qiymətlərini və bu arada hamısını bir dəfə işlətmişəm. Yəni bir gün ərzində işlətdim ki, əlavə olaraq fikirlərimi də deyə bilim. Sonra çox klasik şeydən başlayırıq. İsananın dezantları. Bu arada İsananın kiçik və ya orta ölçülü, böyük dezantları hamısı çox qəşəngdir. Yəni mən öz fikirlərimə deyirəm ki, yəni çox qəşəngdir. Çox gönül rahatlığını ala bilərsiniz. Yəni hətta normaldan artıq şəkildə qoruyur və iyi cəhətdən də çox maraqlı bir üründür və yəni alıb gönül rahatlığına işlədə bilərsiniz. Tərdən də qoruyur. Yəni Rexona və digər dezantlara baxanda çox daha yaxşıdır. Və bunun balaca boyunu aldım. Çünki ora deyir, bura deyir, avtobusda böyük olur. Yəni məsələn bu boyda dezantdansa bu çox şirindir və bunun da qiyməti 2 manat 60 qəpik falan idi. Daha dəqiq yazacağam bura şəkillərini də qoyacağam. Bu yəni önərirəm. İkincisi mənim düz bir ay. Mən 2 ildə şəkər yeməmişəm. Mən 2 il çörək yeməmişəm. Mən 2 ildə araq içməmişəm. Yəni axtardığım, cidden üzrüm çəkdiyim bir üründür. Revolution'un bu qara Sport Fix, yəni Sport Fix sprey. Bu Revolution, bu sprey tapmaq üçün mən Targovu, inşaatçılar, yasama, elmlər hər yer gəzmişəm və heç birində qalmır. Bunun başqa bir rəngi var, o qalır. Düzü bunu da əslində işlətməmişəm, amma işlədənləri görürəm ki işlədənlər çox önərir, yəni ona görə istifadə edə bilərsiniz. Bu arada qəşəng iyi var. Nəysə, bunu axırda dostum tapdı, aldı gətirdi. 12 manat mı, 13 manatın belə bir qiyməti olmalı. Daha dəqiq yazacağım sizə yenə. Bunu Rossmanndan almışam. Digər ürünə keçir uşaqlar. Digər ürünü mən çox anlamıram makyaj bazlarından. Amma ümumiyyətlə makyaj bazsız makyaj edirdim və üzümdə yapışmırdı o makyaj. Daha sonra artıq nəmləndirici istifadə etməyə keçmişəm. Öz istifadə etdiyim nəmləndirici budur. Yəni bu çox klassikdir və qiyməti daha uyğun nəmləndiricidir. Eveline olan bu yaşıl rəngi daha belə bitki tərkibli, yəni bitki falan verən bir bazdır. Önərdilər. Dostumla getmişdim alışverişə. Essence'in bir dəfə işlətmişəm, amma bəyəndim bunu da. Essence'in Jelly Grip bu jel şəklində olan bazıdır. Çox qəşəngdir bu arada. Yəni normal krem baxanda daha tez yapışır, daha rahat yayılır üzə. Ona görə bunu da ala bilərsiniz. Bu da yəni bu məncə 6 manat falan olur, amma bu 10 manata, 9 manata yaxın bir qiyməti var idi Essence'in. Burada heç nə reklam eləmirəm. Sadəcə özüm proses çəkirəm də, yəni heç kim reklam falan olduğunu düşünməsin. Daha sonra Rossmanndan mənim heç vaxt istifadə eləmədiyim bir ürün deyim. Yəni ümumiyyətlə heç bir kateqorisində istifadə eləmədiyim bir üründür. Toz. Toz transparent pudra. Bilmirəm düz dedim ya yox. Transparent pudra. Bunu dostlarımda görürdüm. Yəni göz altına concealer falan istifadə edəndən sonra bu tozla sabitləyici pudra. Sabitləyici pudra. Bunlar istifadə edirlər. Bunun cidden qiyməti bahalı bir şeylər. Mən Rossmannda gördüyümə qədər yəni 20-25 manatdır daha böyük ölçüləri. Amma mən hələlik yoxluyum, öyrəşərəm falan deyə balaca ölçüsü aldım. Bu 6 qramda, amma oradakilər bu 6 qramı 9 manatda, amma oradakı 50 qram olanlar 20 manat, 50 yox hətta 100 qram olanlar 20-25 manat idi. Onca mən yoxlamaq üçün Rival'ını aldım. Bu arada idealdır, mən çox bəyəndim bunu da. Alıb siz də yoxlaya bilərsiniz. Əgər belə əliniz öyrəşsə, böyüyünü ala bilərsiniz. Hər iki narazı olduğum heç bir ürün olmadı mənim. Daha sonra Olivia'ya keçmək istəyirəm. Çox klasik bir Garnier'in misillər suydu. Bu endirimdə 58 manata düşmüşdü. Onca bu rəngini aldım. Normalda mən ağ işlədirəm. Amma normal klasik bir makyaj siləndir. Bu Olivia'dan almışdım. Sonra mənim həmişə zülüm çəkdiyim, yəni
özüm də ideal makyaj eləmirəm. Həmişə üzüm çəkirəm, amma heç vaxt uyğun qiymətli tapa bilmədiyim bir İyi ki zəngin deyiləm, ha, fakirliyin güzünün yağına 2 yumurta. Naksitanındır. Yəni deyirlər ki, dostlarım falan qızlar şədənlər bəyənirlər və qiymət çox uyğundur. Yəni Rossmanda səhv eləmirəmsə 12-13 manat idi konsil fırçalar, hətta 6-7 manat. Yəni məntiqsiz gəldi mənə heç bu qədər pul vermək. Hələ ki, yəni tələb olaraq da. Amma bu sarı rəngdir, çox şirin bir rəngi var və 2 manat mı, 3 manata yaxın bir qiyməti var idi. Bunu Oliver'dan almışdım. Bunu da önərirəm bu arada. Amma yəni çox da bir şey gözləməyin, yəni sadəcə çox da ideal deyil, amma çox da bir şey gözləməyin. Sırada mənim bir 3-4 gün əvvəl aldığım, hətta bunların bir dənə corabı da var yanında. Belə hədiyyəli kutu idi. Hədiyyə almışdım özümə, yəni bilmirəm niyə. Deyəcəksiniz bu nədir? Bu ürünlər mən biraz qoxu takıntım olduğu üçün, yəni otağımın 90%, yəni makyajdan alınan üçün sadəcə iyilər, nə bilim, losyonlar, bədən losyonu, ayaq losyonu, duxunun altına vuracaq losyon falan. Losyonlar mənim çox maraqlı gəlir, hətta iyləri falan da xoşuma gəlir. Ümumiyyətlə bir xoşuma gəlir də, yəni. Nəysə çox danışıram. Nəysə bunlardan danışmaq istəyirəm. Bunlar Cherry Blossom, biri food scrub, biri də food losyondur. Yəni biri losyon, biri scrubdur. Bu scrub işlətməmişəm çox da. Bunun için məndə işlətmək lazım deyirlər. Amma yəni ikisinin də iyi, mükəmməldir. Yəni bildiyiniz çox qəşəng bir çiyələ iyi verir. Sən bunu mən çölə çıxmazdan əvvəl falan istifadə edirəm losyonu. Yəni ayaqda iyi falan az olur, hətta heç olmur çiyələ iyi. Yəni qəşəng bir şeydir. Yəni istəsiz ala bilərsiniz əgər belə bir marağınız varsa. Amma sırf yəni ayaqdan qoxu gəlməməsi üçün klassik spreylər işlədə bilərsiniz. Amma bunlar sırf ayağı bu yumuşaq eləyir. Bu da iyi üçün məncə. Mən belə istifadə edirəm ən azından. Ən aldığım Isana'nın argan yağı var. Bunun da çox da bir şey deyə bilməyəcəm. Bunu işlədib bəyənənlər çox olur. Amma mən yəni həqiqətən mən bu ürünün bir faydasını görmədim. Paramı geri istiyorum. Paramı geri istiyorum. Tamam. Ne zaman param verecekler? Mən bunu bayağı bir həftə falan işlətdim. Yəni qiymətinə 10 manat falan idi ya da bilmirəm, tam yadımda da olmayıblar. Amma yəni mən bunun bir faydasını görmədim. Ümumiyyətlə argan yağlarının yəni niyə var olduğunu bilmirəm. Bəlkə mən də yəni işləmir. Elə yəni makyaj şeyləri və ya baxım şeyləri var ki, bəzi insanlar üçün cidden çox faydalı olur, amma bəzi insanlar üçün heç bir şey yaramır. Bu da mənim üçün bunlardan biri idi. Belə baxanda mən Rossmann Oliver'i daha üstün tuturam. Çünki malları məncə daha keyfiyyətlidir Oliver'ə baxanda. Bu qədər. Videomu bəyəndinizsə like eləyin. Abunə olun yəni. Başqa videolarda görüşənə qədər.